sizin təşkilata minnətdarlığımızı bildiririk. Bizim sujetlər hazırdır, sujetə baxaq, ondan sonra davam edərik. Bugün biz Respublika Vəkillər Kollegiyası ilə Qorxma Mən Səninləyəm layihəsinin birgə layihəsi olan bu verilişi təqdim edirik. Bizim burada dayanıb buradan çəkiliş etməyimizin səbəbi odur ki, bir neçə illər öncə biz bu yolları gəlmək üçün neçə saatlar dəf edirdik. Amma hal-hazırdakı şəraitə, inkişafa baxdıqda isə tam bir başqa bir dövlət, tam başqa bir sivil dövlətin olduğunu şahidi oluruq. Və bunun üçün də biz ölkə prezidentimiz, cənab prezidentimiz İlham Əliyevə borcluyuq. Bugün də biz Masallı rayonunda bütün rayonların cəm olacağı bir tədbiri keçirdəcəyik. İnsanlara hüquqi təmənnasız yardım keçirəcəyik. Qeyd etdiyimiz gün biz hal-hazırda Masallı rayonunda yerləşən Mədəniyyət Mərkəzi Nizami Gəncəvə adına rayon mədəniyyət mərkəzindəyik. Biz belə bir qərara gəldik ki, Respublika Vəkillər Kollegiyası və Qorxma Mən Səninləyəm ailəsi adından biz gələk burada regional olaraq bütün ətraf rayonlarda cəm edək Respublika Vəkillər Kollegiyası və Qorxma Mən Səninləyəm layihəsi adından xalqımıza bugün hüquqi təmənnasız xidmət edək. Xahiş edirəm, siz də yaxın gəlin və xahiş edirik, özünüzü təqdim edin. Masallı rayon vəkil bürosunun müdiri Tofiq Şahmarov. Buyurun, siz də zəhmət olun. Masallı rayon Zəkədə başçısı aparatının hüquq şöbəsinin müdiri Şeynat Məmmədçi. Çox təşəkkür edirəm. Xoş gününüz olsun inşallah. Biz həmişə qonaqları yüksək səviyyədə qəbul eləməyə hazırıq. Sizi gözləyirdik. Təşəkkür edirik. Hər cür şərait var sizin tədbirinizin keçirilməsindən ötürü. Möhtərəm prezidentimiz vəkillərin maddi vəziyyətini yaxşılaşdırmasına ötürü bəlli sərəncamı var. Həmin sərəncamda nəzərdə tutulur ki, imkansız adamlara pulsuz, təmənnasız yardım edilir. Bu nöqtəyi nəzərdən bizim hörmətli Vəkillər Kollegiyasının rəis heyətinin sədri Anar Bağırovun təşəbbüsü ilə vəkillər bugün belə bir tədbir keçirir. Elə hesab edirəm ki, tədbirimiz yüksək səviyyədə keçiriləcək. İnşallah. Siz də zəhmət çəkib sağ olun. Mən də Rəis Hökumətinin adından Azərbaycan Respublikası Vəkillər Kollegiyasına rəhbəri Anar müəllim Bağırova öz təşəkkürümüzü bildirik. Masallı rayon İcra Hökumiyyəti adından, həmçinin də mətbuat orqanı olaraq Dünya TV Qorxma Mən Səninləyəm layihəsinə təşəkkürümüzü bildiririk. Bugün Masallıda bu layihəni həyata keçirirsiniz. Çox böyük təqdirə layiq bir layihədir. Masallı xalqı, ətraflı rayonun sakinləri bu layihədən bəhrələnəcəklər və öz hüquqlarının müdafiəsi üçün Azərbaycan Respublikasının Vəkillər Kollegiyasının səlahiyyətlərindən istifadə edəcəklər. Xoş gəlmişsiniz, təşəkkür edirik. Xoş gününüz olsun. Onu da qeyd edək ki, bugün bizimlə Cənub Bölgə müxbirlərimiz, yəni Qorxma Mən Səninləyəm verilişinin Cənub Bölgə müxbirləri Yaqub Mehdiyev və həmçinin rəsmi nümayəndəmiz Fuad Qəhrəmanov, eyni zamanda təzəxəbər.az saytının əməkdaşı jurnalisti bizimlə birlikdədir. Yəni çalışacaq ki, bu tədbiri daha çox geniş işıqlandıraq inşallah. Çox. Bax, gördüyünüz bu hazırlığı, gözəl şəraiti qurduğu üçün, yaratdıqları üçün, bu rahatlığı bizlərə bəxş etdikləri üçün Masallı rayonun icra hakimi, hüquq şöbəsinin müdiri Məmmədciyin Şeynov cənablarına təşəkkürümüzü bildiririk. Azərbaycan Respublikası Vəkillər Kollegiyasının müvafiq vəkillər müraciətinə əsasən bölgələrdə, o cümlədən də Masallı rayonunda əhaliyə ödənişsiz hüquqi yardım xidmətinin göstərilməsindən ona qədər müraciət ünvanlanmışdır. Biz də bunu almışladıq, təqdər layiq hesab elədik, müsbət başladıq. Rayon Zəkədə başçısı Cənab Rafiq Hüseynovun tapşırıqdan rayon mədəniyyət mərkəzi onlar üçün yer ayrıldı və bütün lavazim haqqlar, bütün qayda qanuna uyğun olaraq xidmətin göstərilməsi üçün şərait yaratması mənə tapşırıqdır.
Onu da qeyd edim ki, hətta ətraf rayonlardan, Cəlilabaddan, Yerikdən, Saatıdan belə vətəndaşlar bura üz tutublar. Yəni bugünkü gündə burada hüquqi təminatlı hüquqi yardım göstəriləcəkdir. Bu işdə bu şərəfi yaratdığınıza görə təşəkkür edirik. Çox borcumuzdur. Mütəmadi hər zaman bütün dövlət qurumlarının xidmətdən istifadə etməsinə şərait yaratmasına hər zaman hazırdır. Həmçinin vəkillər kollegiyası nə zaman istəsə masal rayonunda belə xidmətdən keçməsinə canlı başına köməkliyimizi göstərəcək. Bir daha təşəkkür edirəm. Bir daha bundan da Respublika Vəkillər Kollegiyası sədri Anar Bağırov cənablarına təşəkkürümüzü bildiririk və bunu da xatırladaq ki, əziz tamaşaçılar, bugünkü biz bu tədbiri Respublika Vəkillər Kollegiyası ilə birlikdə Orhan layihəsi icra edir. Vətəndaşlar gəldikcə çox hörmətli, dəyərli vəkilimiz Şahmarov Tofiq müəllim bax təmənnasız xidmətin bariz nümunəsidir. Vəkillər Kollegiyasının fəaliyyətini təkmilləşdirmək və əhaliyə daha bolğun hüquqi yardım göstərmək, sərəncamdan irəli gələn məsələlərdən dolu, həm də sərəncamdan qaynaqlanan bizim bu səfərimiz. Əziz tamaşaçılar, gördüyünüz kimi insan axını sayısız hesabsızdır. Bugünkü gündə hal-hazırda Masallı rayonu, hətta ətraf rayonlardan gələnlər olur. Yəqin ki, indi məsələ, hüquqi məsələlərini həll edib gələn insanları görəcəyik. Onlardan da bir müsahibə alaq görək ki, necə burada həqiqətən təmənnasız xidmətlər olurmu? Çox sağ olun, Allah razı olsun. Mehrəliyev Ramiz Səfərovlu, Masallı Ərkivan kənd sakiniyəm. Bəli. Mən sizin çəkilişinizə baxıram, yəni təşəkkür edirəm sizə, bilirəm, izləyirəm sizin verilişinizi, çox sağ olun. Bax, bu gün gündə azsaq qal, biz haradasa Respublika Vəkillər Kollegiyası ilə birlikdə Qorxma Mən Sənin Rəyim layihəsinin birgə layihəsi olan bir təmənnasız hüquqi xidmətdir. Siz bu hüquqi xidmətdən yararlandınız mı? Hal-hazırda siz qəbulda oldunuz mu? Bəli, oldu. Mənim 3 nəvəm var. Hərbi xidmətə gedib qayıdıb gəliblər. Allah saxlasın. Allah bütün balaları saxlasın. Onlar sağ salamat gedib gəliblər. Mən dövlətimizdən də, prezidentimizə də təşəkkür edirəm. Yəni, o həmin hərbi hissələr, üzbəyüz qalan mövqələri də yaxşı məhkəmləndiriblər. Yəni, bizim balalarımız sağlam gedib xidməti aşa vurub sağlam gəlirlər. Mən təşəkkür edirəm bizim dövlətimizə. O 3 nəvəm var. Yəni, onlar ikisi işlə təmin olunması da mən müraciət elədim. Onlar da mənə o xətti göstərdilər. Yəni, görək necə olacaq. İnşallah ki, yaxşı olar. Elvan Qasımov, eyni zamanda Azərbaycan Respublikası Vəkillər Kollegiyası Rəyasət Heyətinin üzvüyəm. Bu günləri Məsləhətxananın çox sayılı vəkillərinə, bizim Məsləhətxanımda 60-a yaxın vəkil işləyir, vəkilli fəaliyyətinə məşğuldur. Bu günləri vəkillərdən 13 nəfər Masallı və Masallıya ətraf rayonlarında rayonlarda yaşayan vətəndaşlara hüquqi yardım göstərilməsi üçün bura gəlmişik. Artıq vəkillərimiz vətəndaşları qəbul edir. Tam pulsuz onlara hüquqi yardım göstərirlər. Hüquqi yardım, hüququn demək olar ki, bütün sahələrinə aiddir. İstər mülki məsələlər olsun, istər ailə hüquq məsələləri olsun. Hüququn bütün sahələrinə aid suallarla müraciət edə bilərlər və hesab edir ki, onları biz kifayət qədər səriştəli, ixtisaslı vəkillərimiz tərəfindən
qanun qarşı tam dürüst cavablar veriləcək. Əziz tamaşaçılar, hal-hazırda görürüz ki, biz Qorxma Mənsəyin Əvvəli Şüqət Vəkillər Kollegiyasının layihəsi olan bu kəmən nasiz filmi davam edir. Hal-hazırda bizimlə bölgə müxbirlərimiz, canı bölgə müxbirlərimiz, Reyfiyyir, Fuad Qəhrəmanov və Əli Məlim birlikdəyik. Və bugün bizimlə Vəkillər Kollegiyasının üzvü, mənim vəkilim deyən hər bir kəsin, mənim vəkilim dediyi insan, Vəkil Ramizdan orada hal-hazırda bizim tədbirdə iştirak edir, onun rəhsizləri. Əsas bu tədbirdə bizim məqsəd oldu ki, yəni biz Qorxma Mənsənin Ləyəm komandası olaraq yəni bir çox layihələr reallaşdırdıq. Mənə demək istəyirəm, bugün də sağ olsun biz Vəkillər Kollegiyasının rəhbəri, bizim hörmətli, ağır mələdə təşəkkür edirik ki, yəni belə bir layihələr davam etdirir. Yəni bugün biz Vəkillər Kollegiyası tərəfindən 14 saylı bir bürosunu, yəni mən də o büronun vəkili olaraq, yəni biz vəkillər olaraq könüllü, yəni biz həmin büromuzun qeyd etdiyim 14 saylı vəkil bürosunun vəkilləri ilə birgə biz Masallı və yəni Cənub bölgəsinə bizim ehtiyacı olan vətəndaşlarımıza hüquqi yardım, təminatı, hüquqi yardım etmək üçün biz buradayıq. Biz hesab edirik ki, həmişə xalqımızın, insanların yəni yanında olmalıyıq, onların bu sahədə yəni bizim bacaracağımız, yəni onlara verə biləcəyimiz sahədə olan problemlərin həlli ilə bağlı dəstək və kömək olacaq. Yəni bunu özümüzə biz borc bilirik, vəkil olaraq. Kollegiyasının sədri cənab Anar Bağurov cənablarına təşəkkürümüzü bildiririk. Nöqtə az Qəza Xəbər Nöqtə az saytının rəhbəri Vasif Əliyevə cənablarına təşəkkürümüzü bildiririk. Müzahirimiz Qəzi Qəbəkilər Kollegiyasının üzvü vəkil Reyhan Əmiç. Vəkil fəaliyyətə haqqında qanununa görə və Azərbaycan Respublikası ilk öncə Azərbaycan Respublikası konstitusiyasında təsdiq olunmuşdur. Vəkillər hüquqi yardımın yüksək keyfiyyətli hüquqi yardım göstərməlidir. O cümlədən ödənişsiz hüquqi yardım göstərməlidir. Buna uyğun olaraq bir sıra bu cümlədən elə biz də mənimlə iştirak edirik. Hazırda fasilə zamanında və çox istərdik ki, bu imkandan istifadə edərək, fürsətdən istifadə edərək hörmətli vəkillərimizdən bir müsahibə gedirək. Bugün Masallı rayonuna, Masallı rayonunun və qonşu rayonlarının sakinlərinə, az təminatlı təbəqəyə xüsusilə, pulsuz hüquqi yardım göstərən məqsədi ilə Bakı şəhəri 14 saatli vəkil bürosunun vəkilləri bura gəliblər. Mən həmin vəkil bürosunun müdiri Telman Qasımov və daha 12 nəfər dayandırılığında yerləşəndə çox hörmətli tanınmış vəkil İlham Əsədov, Hüseynzadə, Əhməd Fərhadov, Elçin Quliyev, Anar Vəliyev. Bizim Masallı rayonunda kolleqamız Şahmarov Tofiq müəllim, o da elə yəni bizim bu missiyaya qoşulmuş bir adamdır. Səfərimizin amalı, məqsədi, məramı Azərbaycan Respublikası Prezidenti hörmətli İlham Əliyev cənablarının 22 fevral 2018-ci il tarixli sərəncamından doğan məsələlərdir. Həmin sərəncamla Vəkillər Kollegiyasının qarşısında bir çox məsələlər qoyulmuşdur. O cümlədən əhalinin az təminatlı təbəqəsinə pulsuz hüquqi yardım göstərilməsi məsələsi bizim qarşımızda vəzifə kimi qoyulmuşdur. Və həmin vəzifənin icrasına artıq xeyli müddətdir Vəkillər Kollegiyası rəisət heyəti bu məsələnin yəni üzərində çalışır, işləyir. Mütəmadi olaraq rayonlara, rayonlara vəkillər səfərlər edilir və əhaliyə pulsuz xidmət
hüquqi yardım göstərirlər. Və həmin o işin davamıdır ki, biz bugün gəlmişik və biz bu işi bugünləri çox səriştəli, ixtisaslı vəkillərlə yəni ümid edirik ki, yüksək səviyyədə görüb başa çatdıracaq. Çox hörmətli Telman müəllim qeyd elədi. Möhtərəm Prezidentimizin bəlli sərəncamından sonra Azərbaycan Respublikası Vəkillər Kollegiyası heyətinin sədri çox hörmətli Anar müəllimin təşəbbüsü ilə bu iş başlanıb və ilk təşəbbüskar da Bakı şəhər 14 saylı vəkil bürosu bu işə başlayıb. Biz Telman müəllim siz başda olmaqla bu xeyirxah əmələ, xeyirxah işə işi alqışlayırıq, sizə dəstək veririk, qoşuluruq. Çox böyük zəhmət çəkibsiniz. Sağ olun, var olun. Çox sağ olun, teşəkkür edirəm. Səfərov Sahil Şahbazoğlu, Ərkivan qəsəbə sakini. Ağsaqqal, yararlana bildiniz mi bu hükümətdən? Çox sağ olun ki, bizi qəbul elədiniz. Mən də orada şikayətimi də dedim ki, şəhidlə bağlı olaraq bizim də bu prezidentimiz sağ olsun elə bir fərman verib ki, 11 min manatı almaqdan ötəri. Ancaq mən gedib sənət düzəltdirdilər mənə, mən getdim gördüm kim alıb, heç yerdən də sübut edə bilmirlər ki, bizə siz bu pulu alıbsınız. Amma bizdə də pulu alan bir dənə əmim oğludur, bir də mənəm. O ya o ala bilərdi, ya mən ala bilərdi. 97-də də atamın gözdə kör olub, 99-da onu mən operasiya elətdirmişəm. Bütün sənədlərə də mən qol çəkmişəm. Mənə də sığorta pulu verilməyib. Anladım. Əziz tamaşaçılar, növbəti müsahibimiz Cəlilabad rayonundan Fərahim müəllimdir. O da hüquq xidmətlə bağlı bizə müraciət etmişdi. Fərahim müəllim, siz necə yaralana bilirsinizmi? Məhz Hazım, minnətdarım, sizlərə can sağlığı deyirəm, sizin komandoza, uzun ömür, işlərinə məhvətlə arzu deyirəm. Bəli, bugün yararlandıq, yenə deyirəm, dövlət başçısına minnətdarım. Bu günlər bu şəraiti bizə yaradı, biz vətəndaşlar ondan yararlana bilirik. Siz başda olmaqla vəkillərimizə, Lalə xanıma, üzr istəyirəm, Rəqqə xanıma, öz minnətdarımı bildirirəm, Fahim müəllim sizə, Şahin müəllim sizə, ümumiyyətlə başda, siz olmaqla bütün komandoza, Yağın müəllimə, Üzrək edəm, Ramin müəllimə, dərin təşəkkürümü bildirirəm, Allah sizləri var eləsin, minnətdarım sizə. İnsan axının ardı sırası kəsilmir, hal-hazırda siz hüquqi xidmətdən yararlandınız mı? Bəli, bəli. Necə münasibət göstərdilər sizə? Çox yaxşı münasibət göstərdi, başa da saldı, sağ olsunlar, ondan sonrasında hər şey... Xanım, özünüzü təqdim edərdiniz öncə? Mən Masallının Şərəfə kəndindən gəlmişəm. Çox gözəl. Müraciətiniz nədən ibarət idi? Mən müraciətim biri mənə alladı, onu pulumu istəyirdim, tələb eləyirdim, dedi, get, ver məhkəməyə, məhkəmə yolu ilə alacaq. Həlli yollarını göstərdilər mi? Bəli, göstərdilər. Təşəkkür edirik. İnşallah, ümid varıq ki, bu iş həllini tapacaq. Təşəkkür edirik, sağ olun. Sağ olun. Nizam Əsənov, Səmid Xan kənd sakini Masallı rayonu. Bugün mən rayon mədəni çevirdim ki, hüquq məsləhətləri verirlər. Təmənatsız olaraq gəldim öz şikayətimi mən dilədim. Sözümü eşitdilər. Korpa haqqında şikayətim var idi. Mənə ətraflı mütəxəssislər məlumat verdilər. Buna görə tüm təşkilatlara təşəkkür edirəm. Qeyd etdiyimiz MİTƏK burada Masallı rayonundan deyil, həm də ətraf rayonlardan Yardımlı rayonundan. Təqdim edin özünüzü Ağsaqqal. Bəxtiyar Baranlı Bayroğlu, Yardımlı Məlhanlı kənd sakini. Hüquqi yardım üçün gəlmişsiniz. Bəli. Buyurun, gəlin, mən sizi özüm, öz əlimlə aparım, təhsil verim. Vəkillərimizə, bax, gəlin. Bax, buyurun. Əziz tamaşaçılarımız, qeyd etdiyimiz kimi Respublika Vəkillər Kollegiyasının
üzvləri və Qorxma mən sənləyəm layihəsi birlikdə təşkil etdiyi Masallı rayonunda təmənnasız hüquqi xidmət aksiyamız hələ də davam edir əslində. Əzizlərim, bax belə, bu günümüzdə belə keçdi. Necə alındı, necə alınmadı, artıq bunu duraqdırım siz tamaşaçıların ötəsində. Biz Qorxma mən sənləyəm layihəsi olaraq Respublika Vəkillər Kollegiyasının üzvləri ilə birlikdə bu tədbiri ayarladıq. Hətta bizə Təzəxəbər.az saytı dəstək oldu, təşəkkür edirik. Təhsil ekspertimiz, burada xeyriyyəçi qardaşımız, bizi çox qonaqpərvərliklə qarşılayan Araz müəllim Xudurov, çox təşəkkür edirəm. Allah ruhunuza bərəkət versin. Və təbii ki, bizim ekspertimiz, bizim vəkilimiz, vəkil Qanun Rüksanov da bizimlə birlikdə oldu. Xalqa təmənnasız xidmətimiz oldu. Bura qədər əzizlərim.